Son vaxtlar sosial şəbəkələrdə iyul ayı üzrə enerji sərfiyyatının artıq olması ilə bağlı əksər abonentlər şikayət edir. Əsas məsələ digər aylarla müqayisədə məhz ötən ay enerji sərfiyyatında qeydə alınan artım olub. Bu və digər suallara bugün Azərişıq Açıq Səhmdar Cəmiyyətində keçirilən mətbuat konfransında aydınlıq gətirilib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sayğacıları offline rejimdə çalışır. Onların parametrlərini dəyişmək və informasiya sisteminə müdaxilə etmək qeyri-mümkündür. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Enerji Satışı Departamentinin direktor müavini Vüqar Nəbibəyli bildirdi ki, yay aylarında daim enerji sərfiyyatında artım olur. Təkcə bu ilin ötən dövrü ilə müqayisədə 201 milyon kilovat saat artıq enerji artımı qeydə alınıb. Sayğacılara kənar müdaxilədən söhbət gedə bilməz. Hər bir sayğac üzrə istifadə olunmuş elektrik enerjisi göstəriciləri əks olunur. Yəni sayğacın indeksi göstəricisi, bir əvvəlki, bir də sonrakı. Hər bir abonent sonuncu iki bildirişi özündə saxlamaqla bu barədə tam məlumatlı olur. Yəni hər hansı bir kənar müdaxilədə sayğacın göstəricisini artırmaq mümkündür və yaxud da belə bir şey ola bilərmi? Sosial şəbəkələrdə müzakirə olunan məsələlərin hamısı tamamilə əsasızdır. Sayğacılarda hər hansı bir problem olanda onlar mövsümü xarakter daşımırlar. Əgər bir sayğac xəta ilə işləyirsə, bu bütün dövrü əhatə edir. İyul ayında əksər abonentlərdə enerji sərfiyyatının artıq olması yay mövsümü ilə yanaşı həm də başqa faktla bağlıdır. Vətəndaşlar mənzildə istifadə olunan avadanlıqların texniki şərtləri ilə yaxından tanış olmur və nəticədə belə problemlər üzə çıxır. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin rəsmiləri enerji sərfiyyatının artıq olmasının digər bir səbəbini şərq ölkələrində istehsal olunan kondisionerlərdən istifadə ilə əlaqələndirdi. Evdəki soyuducu sistemlərin markasından, onların texniki parametrlərindən çox şey asılıdır. Mən burada ifadə eləmək istəmirəm deyə reklam olar. Amma Avropa və Avropaya yönəlmiş istehsalçıların markalarında evlərdə belə bir şikayət yoxdur. Nədənsə Şərq ölkələrinin bəzi firmalarının evində, bəzi firmalara aid məhsullar olan evlərdə bu şikayətlər var. Əgər onun dərindən bir az daha dərinə getsək, kondisioner, yəni soyutma sistemlərindən mən elə başa düşüm ki, anlayışınız var. Bu suala çox asanlıqla cavab tapmaq mümkündür. Mətbuat konfransından sonra praktik olaraq sosial şəbəkə üzərindən şikayət edən abonentlərin sayğaclarına da baxış keçirildi. Ötən ay ərzində enerji sərfiyyatında artım olanlara sayğaclara kənar müdaxilənin mümkün olmadığı əyani şəkildə nümayiş etdirildi. Əhməd Məmmədov, Mirəz İsmayıloğlu, ATV Xəbər.